Beynəlxalq fən olimpiadalarına qatılmaq gələcək karyera baxımından çox qapıları açır. Uğurlu nəticə göstərən şagirdlər dünyanın nüfuzlu universitetlərində oxumaq şanslarını artırırlar. Beynəlxalq olimpiadalara hazırlıq təhsil institutunun nəzdindəki olimpiada mərkəzlərində aparılır. Bu məşğələlərə ölkə fən olimpiadalarında nəticə göstərmiş şagirdlər çağırılır. Bəs beynəlxalq olimpiadalarda iştirak hər şagirdə əl çatandırmı? Bu iki yeniyetmə dünyanın nüfuzlu universitetlərinə qəbul edilir. Salman Hüseynov və Nəriman Şirinli də beynəlxalq fən olimpiadalarında yüksək nəticə qazanıb. Dediyiniz kimi, müəllimlərinə də ehtiyac var. Yəni, müəllimlər şagirdlərə öyrətməli və onlara ən azından bir nöqtəyə qədər yol göstərməlidirlər ki, ən azından məsələn rayon yarı final turlarını keçə bilsinlər. 7-ci sinifdə biz olimpiada fən müsabiqəsinə qatılanda biz çox da bu olimpiadanın önəmini dərk etmirik və sadəcə biz dil, yəni sadəcə həmin biliyimizi ortaya qoymaq istəyirik və bu bilik də məktəbdən qaynaqlanır. Əgər hansısa kənd məktəbində tədris zəifdirsə, bu avtomatik olaraq o uşağın olimpiada qatılmasını önləyir. Amma olimpiada hazırlığı mərkəzində kifayət qədər rayonlardan da şagirdlər var ki, məncə bunun özü də bir sübutdur ki, burada hər kəsə bərabər yanaşılır. Təhsil institutunun istedadlı uşaqlarla iş şöbəsinin baş mütəxəssisi Qorxmaz Mustafayev olimpiadalara hazırlıqda müəllim amilinin rolunu önəmli sayır. Yəni, olimpiadada uşaq faktoru çox önəmlidir. Yəni, çox şey uşaqdan asılıdır, müəllimdən asılı deyil. Amma o seçilənə qədər uşağı da müəllim yönləndirir. Yəni, onda kimsə 6-cı sinifdə. 6-cı sinifdə bir uşağı mən Azərbaycana təmsil edəcəm, mən yaxşı yazıcı çözəcəm fikirləri özündən yox, ya ailəsindən, ya da müəllimi tərəfindən formalaşır. Uzun müddət Neftçalanın Xıllı kəndində şagirdləri fən olimpiadalarını hazırlaşdıran Seyran müəllim ucqarlarda yetərincə potensiallı şagirdlərin olduğunu və onlara yardımın önəmli olduğunu vurğuluyur. Olimpiada mərkəzləri yaradılmalıdır. İstedadlı uşaqları həmin mərkəzə yığıb, onlarla məşğul olmaq üçün yəni bir şərait yaradılmalıdır. Elə uzaq kəndlər var ki, onların uşaqların imkanları yoxdur həmin mərkəzə gəlməyə, yaxud da Bakıya gəlməyə imkanları yoxdur. Azərbaycan Respublikasının Təhsil İnstitutu İstedadlı Uşaqlarla İş Şöbəsinin müdürü Tural Alışov artıq illərdir Təhsil Nazirliyinin tabeliyində liseylər yaradıldığını deyir. Hazırda bu liseylərin sayı 5-dir və təcrübə də onu göstərir ki, artıq həmin liseylərdən də bu fən olimpiadalar və fən müsabiqələrində uğurlu nəticələr yaranır. Bu deməkdir ki, regionlarda bu istiqamətdə, yəni istedadlı uşaqların müraciət edəcəyi artıq konkret yerlər var. Fizika, riyaziyyat və informatika təmayüllü liseyin şagirdlərini riyaziyyat olimpiadalarına hazırlaşdıran Şəmsi müəllim regionlardakı potensiallı şagirdləri itirməmək üçün çıxış yolunu təklif edir. Rayon şagirdlərini çox yaxşı olar ki, biz onlayn olaraq o dərsləri qoşaq. Məsələn, mən təklif edərdim ki, onlayn dərslərimizə qoşulsunlar. Hansı ki, o fən müsabiqəsinin qalibləridirlər, amma bura Bakıda və yaxud da Sumqayıtda gəlib iştirak edə bilmirlər həmin dərslərdə. Və yaxud da bu istiqamətdə işləyən müəllimləri ezam etsinlər bizi rayonlara, həftədə bir və ya iki gün biz onlara dərs keçək. Necə ki, burada keçirik, orada da yerli şagirdlərə bölgə-bölgə keçmək olar. Astara rayon Təngərüd kənd məktəbinin 9-cu sinif şagirdi Xəyalə Həmzəyevə bu il qatılacağı Beynəlxalq Riyaziyyat Olimpiadası üçün hər şənbə Astaradan Bakıya hazırlığa gəlir. O, valideynlərinin dəstəyinin önəmli olduğunu deyir. Əslində, hər həftə gedib gəlirəm. Qohumlarım var, onlarda qalıram. Bizim rayonda olimpiada sahəsində maraq göstərənlər var. Sadəcə, riyaziyyat sahəsində qızlar çox azdır. Demək olar ki, mənim. Astarada olsaydı daha əla olardı, amma çətinliklər dəf edərək gəlin, sevdiyim bir iş üçün. Beynəlxalq olimpiadalarda iştirak nüfuzlu universitetlərdə təqaüdlü təhsil imkanı da yaradır və gələcək karyeranın da təməlin qoyur. Bu, yetərsiz imkanlı şagirdlərə də fən olimpiadalarına qatılmaq şansı verir. Axı, bəzi şagirdlərə zəif məktəb təhsili ilə yanaşı maddi imkansızlıq da ciddi əngələ çevrilir. Beləcə, həmin əngəl aşılır.